Ərazidə çəkiliş apardığımız zaman bu qız da elə bizə yaxınlaşdı, bizdən pul istəmək üçün elə bizim mövzumuzun üzərinə. Biz də onların haqq və hüquqlarına danışırdıq ki, onları işlətmək, onları hər hansısa bir işə cəlb eləmək olmaz. Onların yeri bu yaşda bağça və yaxud da məktəbdir. İndi özünlə danışaq görək, onu burada işlədən həqiqətən də kimdir. Sağ olun. Adın nədir sənin? Aybəniz. Neçə yaşın var Aybəniz? 4 yaşım var. Nə edirsən burada, nə iş görürsən? Polis. Səni kim işlədir burada? Özüm işləyirəm. Özün əli balacasın axı, necə işləyə bilərsən burada? İşləyə bilirəm. Yorulmursan bəs bu günün altında, istidə? Yox. İndi sənin ananı gördüm burdan keçəndə. O da sən işlədən. O da istəyir, mən də istəyirəm. Bir də balaca qardaşım, bir də iki qardaşım.